Gəlin öz həmrəliyimizi göstərərək serebral iflic xəstəliyinə nəziyyət çəkən 3 yaşlı Kamilə yardım edək. İki il öncə düşdüyü qəza zamanı onların 10 aylıq övladı beynindən zərbə alıb. Hazırda 3 yaşı olan Kamil məhz körpəliyindən aldığı bu zərbə nəticəsində serebral iflic xəstəliyindən əziyyət çəkir. İllərdir müalicə alan Kamilin səhətində müəyyən irəliləyişlər olsa da, o hələ nə tam ayağa qalxa, nə də digər həyatı funksiyaları yerinə yetirə bilir. O, müalicə gedib qaydandan sonra əlinin ağzına apardı. Sonra belə-belə qəribə səslər çıxartmağa başladı. Hiss eləyirdim ki, ya acıbdır, ya yatmaq istəyir, nəsə bir iniltili səslər çıxartdı. Ayağını qıdıqlayırsan da belə tərpədirsən, görsən hissiyyat var, çəkir, ora gedib gələndən sonra. Amma belə ki, ondan əvvəl yox idi. Kamilin xəstəliyi beyinlə əlaqəli olduğu üçün görməsində də zəifliyi var. 3 yaşı olan bu balaca bəlkə də böyüklərin belə dözə bilməyəcəyi əziyyətləri çəkir. Bizsə onu bu əziyyətdən az da olsa qurtara bilərik. İndi nəinki Kamilin özünün, həmçinin onun valideynlərinin də sizə ehtiyacı var. Çünki onlar da hər kəs kimi övladını böyüdüb boya başa çatdırmaq istəyirlər. Lakin hər gün əl çirki sayılan bu səbəbindən bir Azərbaycan övladını itirmək qorxusu ilə yaşayırlar. İmkanlı şəxslərdən ki, nə gücləri çatırsa bu ailəyə kömək eləsinlər. Bu körpənin gələcəyinə Allah altında savab eləyərlər. Mən xalqımdan üz tutub deyirəm. Mən xalqıma xahiş edirəm və eyni zamanda bir ana kimi, bir yaxın uşağın, bir yaxın nənəsi kimi qeyd yalvarıram, xahiş edirəm eyni zamanda. Deyirəm ki, köməkləyim, nə olar? Ekran arxasında izlərkən belə kədərləndiyimiz bu görüntüləri Kamilin doğmaları və ətrafındakılar hər gün canlı olaraq yaşayır. Odur ki, gəlin Azərbaycan xalqına xas olan həmrəyliyimizi göstərərək, bir Azərbaycan övladının həyatını qurtaraq, ona bacardığımız qədər yardım edək. Bu xeyrxah əməldə sizin də payınızın olmasını və savablarınızın sayının artmasını istəyirsinizsə, 055-651-6755 nömrəsinə zəng edərək yardım edə bilərsiniz.